Bir neçə ay öncə İsmaillının gecə həyatı barədə çəkiliş etmişdik. Əslində İsmaillının gecəsini çəkmişdik. Gecə həyatından söhbət belə gedə bilməzdi. Çünki gözümüzə bir nəfər də olsun dəyməmişdi. Növbəti çəkilişimiz zamanı isə vəziyyətin bir qədər dəyişdiyini şahid olduq. Artıq Azərbaycanın regionlarında aparılan abadlıq quruculuq işlərinin nəticələri özünü göstərməyə başlayıb. Əvvəllər axşam saatlarından həyatın demək olar ki, sönməyə başladığı İsmailıda indi gecə saat 3-də belə gəzintiyə çıxanlar varsa, deməli bölgələrimizdə nə isə irəliləyişlər var. Çünki bir neçə ay əvvəl küçələrində heç kəsin, heç bir açıq obyektin olmadığı İsmailıda indi fəaliyyətini gecə saatlarında davam etdirən obyektlərin sayı o qədər çox olmasa da yox da deyil. Gecələr bu obyektlərdən istifadə edənlər az olsa da, onlar səhərədək açıq qalır. Gecə həyatı qani eləyir deyəndə qani eləyir, düzdür, qani eləyir. Yəni 70%, 60% belə. İstədiyimiz yerə gedirik, gəlirik, yəni belə problemli bir şeylər yoxdur. İsmailə bir adını eşitmişdik belə, amma gəlməmişdik daha. Eşitdiyimizə görə yaxşı yer idi. Yəni elə belə gəldi. Bu isə bəzi sakinlər üçün hətta gecələr də çörək pulu qazanmaq imkanı yaradır. Elə 60 yaşlı Gülağaday kimi. Bu yaşında o, həm gecə sakitliyində təmiz hava almış olur, həm də sərinləşdirici içkilərlə yanaşı, bəzi lazimi xırdavat məhsulları da satmaqla evə çörək pul aparır. Gecədir də bu vaxt. Mən öz çörəyimdən ötürü gəlmişəm, burada qar oldu yalnız. Başqa obyektlər, elə də gecələr mən məsələ bir bura gələndə başqa evə gədə bilmirəm. İndi yol qıraqlı, yol qıraq, o meşə qıraqı zat açıqdırsa deyə bilərəm. Amma İsmaildə tədə-tədə indi həyat başlayır da. Elə özünün dediyi kimi, artıq İsmailıda vəziyyət xeyli dəyişib. Hazırda İsmailıda sürətlə aparılan abadlıq quruculuq işlərinin isə tezliklə nəticə verəcəyi gözlənilir. Onda tarixi abidələrlə zəngin olan İsmailıya üst tutan turistlərin sayı da artmış olacaq. İndi 100% razı qalmayan qonaqlar istirahətlərini çox gözəl şəkildə başa vura biləcəklər. Bu da təbiəti, sənətkarlığı ilə dillər əzbərə olan İsmailının turizm məkanı kimi inkişafına yardım etmiş olacaq. Onda yalnız paytaxtdan, digər rayonlardan deyil, xaricdən də istirahət məkanı kimi məhz İsmailını seçəcəklər. Pərvanə Mustafayeva, İlqar Yaşaroğlu, Elmar Mustafayev, Kanal S xəbər.